Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov 2019-cu il dekabr ayının 23-də keçiriləcək belədiyyə seçkiləri ilə əlaqədar asayişin mühafizəsi üzrə əlavə tədbirlərə dair əmr imzalayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Oxaza verilən məlumata görə əmrə əsasən belədiyyə seçkilərinin yüksək təhlükəsizlik şəraitində keçməsi məqsədi ilə Respublikanın daxili işlər orqanları dekabr ayının 22-sindən 25-nədək gücləndirilmiş iş rejimində xidmət aparacaq. Seçki günü ictimai asayişin təmin edilməsi ilə əlaqədar olaraq post-patrol xidməti nariyadlarının sayı artırılacaq. Əmrdə qeyd olunur ki, Azərbaycan Respublikası Seçki Məcəlləsinin 104-14-cü maddəsinə əsasən səsvermədə seçici kimi iştirak etmə halları istisna edilməklə polis əməkdaşının səsvermə zamanı seçki məntəqəsində olması qadağan edilir. Xüsusi geyim formasında olan polis əməkdaşı seçki məntəqəsinə yalnız məntəqə seçki komissiyasının qərarı və məntəqə seçki komissiyası sədrinin dəvəti əsasında ictimai asayişin bərpa edilməsi məqsədilə daxil ola bilər və asayiş bərpa olunduqdan sonra məntəqəni dərhal tərk etməlidir.